Ama üstünden keçenden sonra karar tamam için. Ne değiştirdilerse, ne zeylediler indi Ataki Valide olup elbaramda bir ataman Respublika Prokurorluğuna, Ədliyyə Nazirliğinde olmuşuq. Deyiblər baxarıq. Baxılmır, baxılmır. Qardaş, məhkəmələrin yolunda girinci qalmışıq. Kanalımıza Şirvan şəhər sakini Seyfəddin Süleymanov müraciət edərək deyir ki, onun mərhum kürəkəni Əsəd Əsədov validə Atakşiyevadan 6 sot torpaq sahəsini almaq üçün ona 800 dollar verir və həmin torpaq sahəsini satın alıb. Həmin dövrdə validə Atakşiyeva və Əsəd Əsədovla öz aralarında notarial qaydada olmayaraq sənəd yazılıb imzalanıb. İndi isə validə Atakşiyeva torpaq sahəsinin onun olduğunu iddia edərək onları məhkəməyə verib. Son olarak Ali Məhkəmə arxivdə evin sənədlərinin olmadığını deyərək evin sənədlərini etibarsız hesab edib və torpaq sahəsinin boşaldılması barədə qərar çıxarıb. Şikayətçi isə 15 ildir bu ərazidə ev tikdiyini, qaz, işıq, su xətlərinə qədər çəkdiyini deyir. Vətəndaş validə Atakşiyevanın onlardan daha artıq pul almaq məqsədi ilə bunları etdiyini bildirir və üzünü aidiyyatı qurumlara tutaraq bu məsələnin dəqiq araşdırılmasını və onlara köməklik edilməsini xahiş edir. Biz də Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçinin öz dilindən eşidilir. Mən Abbasov Seyfəddin Süleymanoğlu, 1950-ci il, müəlliməm. Bu torpağı Əsədov Əsəd Hüseynoğlu 2005-ci ildə bu torpağı kızımla ailə qurandan sonra aldılar. Atakişev və validə Bala Hüseyin kızından 800 ABŞ dollarına. Onun əl yazması, xahiş eləməsi, bütün sənədlər məndədir. Bir evin bütün dokumentləri bunun məndədir. Dokumentləri məndədir. Evi tikmişik. Yaşayırlar. 10 il keçib üstündən. 2005-ci ildə. 2015-də gəldi ki, bəs artıq torpaq mənimdir. Deyim bana, niye sənədi torpağı, sən bunu satmışsan, o vaxtda Ağayev Vüqar, icra hakimiyyətinin nümayəndəsi, bu torpağı mənə yoldaşı dedi ki, artık o sənədlər ölmüş hesab edilir, mən sənə qanun kağız verim, icra hakimiyyətinin peçatıyla qərar verdi yoldaş Abbas Ovaqcı Ədalət qızının adına ki, evi özəlləşdirir. Biz de evi Ağzan adına özəlləşdirir və keçirdik kızının adına. Bu bir. İndi o baş kaldırıp Ali Məhkəməyə gedib çıxıb harda özünü özü dağıdı. Onun xeyrini Ali Məhkəmə qərarıyla axırıncı qərarın onun xeyrini ki hə, ev sökülsün. Nə tər ev sökülsün? Birinci distansiyada bizim xeyrimizə çatdı. İkinci distansiyada bizim xeyrimizə çatdı. Apellyasiyada Heydərov, Tofiq Heydərov dedi ki mən torpaq işinə baxmıram. Evi qərarın ləğvini eləyir. Baxırıq buna. Ama üstündən keçəndən sonra qərar tamam için. Ne değiştirdilərsə, ne zeylədilərsə, indi Ataki Validə olub əlbaramda bir ataman. Gündə icraçıları tökür, iki gündən bir qonşular görüb qapma. Gəlsin qonşularımızın hamısından da xəbər ala. Neçə qonşu var? 20 dəqiqə qonşu, hələ ondan sonra düşəndə pişməmişdir. Hamısı da şahiddir ki, evi dikən Əsədov Əsəd Paşa Hüseyin oldu. Neçə ildir ki bu ev tikilib? Bu ev tikilib 15 ildir. 16 il. Yaxşı, iddiaçı tərəf 15 il ərzində, yəni nəyi gözləyib ki, yuva gəlir? Heç nə, heç nə. Artıq pul almaq fikri olub, artıq pul almaq fikri olub. Yani bu ki, məqsədlə? Hə, bu məqsədlə. İndi baxıb yox ki, indi qərar qoyub keçib, sonra indi mənə əvvəl deyir 5000 ver, sonra da 8000 ver. İndi gəlib dirən vaxtında 17000 vergilən torpağı verim sənə. Bu deyir, mənim əlimdə Tofiq Heydərovun qərarı var, Ali Məhkəmədən təsdiq olunmuş qərarı var. İndi mən neyim, kime derdimiz deyim, ha, o vaxt çekilib, qaz, ışıq, su, hamısı o vaxt çekilib. Çekilsa da Əsədov Pərvana Seyfəddin kızın adındadır. İndi deyir ki, dedi, natar təsdiq eləmir, o vaxt deyib, ucuz idi. Sonra da mən başa düşdüm ki, burada torpaq bahadır. İndi mən əlavə mən 17 min pul verməz. Müraciət edirəm birinci prezidentimizə. Eləmişəm. Mehriban xanım Əliyeva. Respublika prokurorluğuna, Ədliyyə Nazirliyində olmuşuq. Deyiblər, baxarıq. Baxılmır. Baxılmır. Qardaş, məhkəmələrin yolunda girinci qalmışıq. Uşağım xəstəyət tapıb. Bak, bu dəqiqə əsəbi xəstəyət tapıb bu işə görə. Anası xəstə yatır bu işə görə. Mən də müəllim adamam. Yoldaşım müəllimə. Onun adında olandan sonra, bak, qalmışıq girinci. 860 dollarına pul vermişik. Nömrəsi necə yazılı məndədir. Alıb, indi qalmışıq girinci. Hara müraciət edir? Tam, bilmirəm. Əl yazmaların hələ indiyə qədər bir dənə məhkəmə deyib ki, gətir baxım görüm, qabala, bunu sən yazmışsan, bu sənin qolundur da. Bunu heç bir məhkəmə ona demir. Ancaq düşüblər bizim üstümüzdəki gedin razılaşın. Gedin razılaşın. Mən onun nəyə razılaşam?
razılaşıram. Mən hansı bir xarici ölkədə, başqa bir yerdə ev versinlər, çıxıb balalarımı da götürüb çıxıb gedirəm.